Bir başka sujetimiz de var. O tamamilə başka sahədə çalışsa da, ixtisasca musiqiçiydi. O, bu dəfəki isə qəhrəmanımız isə arzusu yeni mahnılar bəstələmək və mədəniyyət beşiyi Şuşaya ayaq basmaq idi. Növbəti igidimiz Salyanlı şəhid Coşqun Səfərovdur. Doğmaları deyir ki, Coşqun bütün fotolarında gülümsüyürdü. Həyatda da elə idi. Heç kimin qəlbini qırmaz, hər kəsə kömək etməyi sevirdi 23 yaşlı şəhidimiz. Coşqun Səfərov piyanoçu idi. Həyatda güləriz olsa da, ifa etdiyi mahnılar kədərli olarmış. Musiqiyə həvəs yolunu Salyan Şəhər Qulu Əskərov adına Uşaq İncəsənət Məktəbinin fortepiano şöbəsində gətirib. 2016-cı ildə hərbi xidmətdə olarkən Gəncədə hərbi qulluqçular arasında keçirilən bədii öz fəaliyyətə baxışda ikinci yer tutaraq fəxri fərman və qol saati ilə mükafatlandırılıb. Hərbi xidmət zamanı Coşqunun ailəsinə dəfələrlə komandanlığın təşəkkür fəxri fərmanları gəlib. Həyatda yaxşı bir bala olub. Çox zəhmətkeş balı olub, musiqiçi olub. O, həmişə oturardı mənim yanımda stolda. Deyərdi ki, ata sən mənlə fəxr eləqinən, çünki məcmi evladım var, qardaşım var. Vaxt olacaq siz bizim mənlə şəxsən dedi, Allah haqqı dedi. Fərqlənəz, yəni ki, başı zəhmətə ucaylayacağım. Həqiqətən də elə bir ucalığa zirvələrə getdi ki, nə bilim. Çox çətindir demək. İlk ağır döyüşlərdə qəhrəmancasına vuruşan Coşqun ailəsi ilə elə həmin gün əlaqə yarada bilib. Sonra ondan heç bir xəbər almaq olmayıb. İki aydan sonra Coşqunun şəhid xəbəri gəlməsi gözü yolda qalan ailəni möhkəm sarsıdıb. Biz Coşqunla qardaşıq, həm də əsgər yoldaş olmuşduq. 2016 aprel döyüşlərində 4 günlük müharibədə qardaşımla bir yerdə hərbi hissədə vətənə xidmət edirdik. O vaxtlarda da mənim qardaşım döyüşə can atırdı. Vətən müharibəsi ərəfəsində yanımda olan bir əsgər yoldaşını tapdıq. O dedi ki, biz Coşqunla bir yerdə olmuşuq. Biz döyüşə gedəndə Coşqun ona deyib ki, biz gedirik, heç olmasa bizdən sonra gələnlər rahat həyat tərzi yaşasınlar, sürsünlər. Coşqun Səfərov Qaz İstismar İdarəsində nəzarətçi vəzifəsində işləsə də, musiqidən bir an belə ayrılmayıb. Dostları deyir ki, onun barmaqları qızıl idi. Çox mehriban, gözəl bir insan idi. İş yoldaşları arasında da çox hörmətli bir insan olub. Hətta Coşqunun bir arzusu da var idi, klip çəkdirmək. İnşallah... Biz o arzusunu da yerinə yetirəcəyik dostlar adından. Arzusu var idi ki, klip çəkdirilmək, hətta sevdiyi mahnılardan biri də Dünya Sənin, Dünya Mənim, Dünya Heç Kimi mahnısı idi. İnşallah onu da biz arzusunu yerinə yetirib klipini çəkdirəcəyik. Səfərbərlik çağırışı ilə könüllü olaraq ilk orduya yola düşənlərdən olan Coşqun, manga komandiri kimi təlimlərdə də iştirak edib. Vətən müharibəsinin qanlı döyüşlərində göstərdiyi böyük şücaətlərə görə ölümündən sonra 4 medalla, Vətən uğrunda, Füzulinin azadlığı uğrunda, Cəbrayılın azadlığı uğrunda və Xocavəndin azadlığı uğrunda medallar ilə təltif olunub.